İnsanların gündəlik yaşamlarında məişət tullantılarının formalaşması qaçılmazdır. Zibil qutularına atılan bu məişət tullantıları çox zaman utilizasiyaya gedir. Bəzən isə hansısa səbəblərdən bu tullantılar zibil formasında təbiətə atılır və ekologiyaya böyük zərər vurur. Alimlərin ekoloji çirklənmənin fəsaddarı haqqında durmadan həycan siqnalları vermələrinə baxmayaraq və baxmayaraq ki, bu planet hamımızındır, onun qorunması və çirklənməməsi üçün hər kəs səfərbar olmalıdır, amma nədənsə bunu hər kəs düşünmür. Bəs bunun kü eləmək lazımdır. Zibil yalnız zibil qutularında olar düşünənlər əslində haqlıdılar. Amma bəzən hər şeyi zibil qutusuna atmaqdansa ona ikinci həyatı verib təkrar istifadəyə yararlı edərək həm ekologiyanı qorumaq olar, həm də büdcəyə qənaət etmək olar. Əlbəttə ki, söhbət yemək tullantılarından getmir. Mütəxəssislərin fikrincə atılan hər hansı lazımsız əşyadan təkrar nə hazırlamağı düşünmək və bunu uşaqlar və yeniyetmələrlə etmək tək büdcənizə gəlir gətirməz. Eyni zamanda uşaqların fantaziyalarının və yardıcılıq qabiliyyətlərinin inkişafına təkan verir. Uşaqların lazımsız əşyalardan onlara gərəqli əşyaları hazırlamağı öyrənmələri, onlara elə erkən yaşlarından ekologiyanın qayğısına qalmağı da öyrədir. Məsələn, atılacaq olan qutulardan, köhnə disklərdən, plastik və dəmir su qablarından, taxta parçalarından və s. bu kimi tullantlardan yararlanaraq sözün həqiqi mənasında bir sənət əsəri yaratmaq olar. Uşaqların bu işlərə cəlb olunması zamanı işin faydaları haqqında onlara biliklər vermək, ekologiyanın qurulmasının nə üçün vacib olmağı haqqında bilgiləndirmə işləri görülməlidir. Amma bir məsələni unutmaq olmaz ki, uşaqların atılmalı materiallardan istifadəsi zamanı bu əşyalar təhlükəsiz olmalıdır. Bu əşyalara isə köhnə qəzet, müxtəlif ölçülü qutular, pambıq, müxtəlif plastik qablar aiddir.